Məktəb qazanxanasında partlayış baş verdi, gözətçi xəsarət aldı. Hadisə ötən gecə Yevlax rayonunda yerləşən bir saylı orta məktəbdə baş verib. Qəfil baş verən partlayış ardından yanğına çevrilib. Bu zaman qazanxananın yaxınlığında olan gözətçi Ramiz Quliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı xəstəxanaya yerləşdirilib. Hadisə yerinə yanğın söndürmə briqadası çağırılıb, alov söndürülüb. Hadisə zamanı ümumi sahəsi 36 kvadrat metr olan qazanxanada bir ədəd dolab 2 kvadrat metr sahədə yanıb. Partlayış dalğasının təsirindən qazanxananın pəncərə çərçivəsi də yerindən çıxıb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Yevlax şəhər bir nömrəli tam orta məktəbin direktor müavini Mişalovdandır. Yanğın o dərəcədə olmamışdı, ancaq partlayış olmuşdu. O başqa içəridə görürsüz şkaflar var, müxtəlif taxta materialları var. Bunlar yanmıyor. Sadəcə olaraq partlayış zərbəsindən qapıya dəyib və qapının dəmir qapı, seyf qapısı gecə gözətçisinə dəydiyinə görə, həm də isti alov onu tutduğuna görə yanğın xəsarətlər alıbdır. Bugün biz şagirdlərimizə hadisə baş verməsinə baxmayaraq dərsi proqram üzrə dərs saatlarına uyğun şəkildə davam elətdirmişik. Çox sağ olun.